Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Zelenski ölkəsinə səfərə gələn Erdoğanı belə qarşıladı. Xəbər verdiyimiz kimi, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Ukraynada səfərdədir. Ölkə Az Anadolu Agentliyinə istinadla xəbər verir ki, Ukrayna Prezidenti Volodymyr Zelenski Türkiyəli həmkarını qarşılayıb. Erdoğan bu addımı ilə müharibəyə son qoyulur.